İndi isə yoldaşlar, 11-ci sualın izahına baxırıq. Deyir ki, qanunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Gördüyünüz kimi bu sualda ardıcıllıqlar mövzusuna aiddir. Ədədlər müəyyən bir sırayla düzülüb. 3, 5, 7, 10, 14, 20, 29, 43, sual və 100. Məndə sual əvəzinə, sual işarəsinin yerinə yazılan ədədi bizdən istəyir. Yoldaşlar, baxın. 3, 5-dən 7 alıb. 5, 7-dən 10, 7, 10-dan 14. Ədədlər müəyyən bir ardıcıllıqla düzülüb. Burada mən ardıcıllığıma necə baxıram? 3-ün üzərinə 5 gəlirəm. Neçə edir? 8. 1 çıxsam, 7. 5-in üzərinə 7 gəlsəm. Eləyəcək 12. 12-dən 2 çıxsam, 10. 7-in üzərinə 10 gələcəm. Eləyəcək 17. Çıxacam 3, 14. Yəni, necə? 3-ün üzərinə 5 gəlirəm. Eləyir 8. Çıxıram 1, eləyir 7. Sonra 5-in üzərinə 7 gəlirəm, eləyir 12, çıxıram 2-ni, eləyir 10. Sonra yazıram 7 üzərinə gəlsin, 10 bərabərdir 17, 17 çıxılsın, 3 necə yoldaşlar, 14. Yəni, toplayıram burada 1 çıxıram, toplayıram burada 2 çıxıram, toplayıram burada 3 çıxıram, toplayıram 4 çıxıram, toplayıram 5 çıxıram yoldaşlar, toplayıram 6 çıxıram, toplayıram 7 çıxıram və İndi isə mən 29-dan 43-ü toplayıb 7 çıxmalıyam. 29-un üzərində 43 gələcəm. Eləyəcək yoldaşlar 72. 72-dən də 7 çıxacam. Qalacaq 65. Düzgün cavab A variantı. İndi isə yoldaşlar 12-ci suala keçirik. 12-ci sual bizim Aşkarov operatorlara aiddir. Məndən deyir ki, 4 üst bizə 5 istəyir. Baxaq indi, mən necə edirəm? Bu operator bir-birinə daxil olan operatorlardır və bunu səliqəli şəkildə həll edirik. Yəni necə? 4 üst bucaq 5 nəyə bərabərdir yoldaşlar? 4 üst bucaq 5, yəni 2 vurulsun, 2 vurulsun. A qara nöqtə B operatoru, yəni 4 qara nöqtə B operatoru, daha doğrusu 4 qara nöqtə 5. 4 qara nöqtə 5 operatoru. Yəni burada A-nın yerinə 4 yazırıq yoldaşlar. B-nin yerinə isə yazırıq 5. O da plus 17 bərabərdir, bərabərdir. İndi, bəs yoldaşlar, 4 qara nöqtə 5 operatoru nəyə bərabərdir? 4 qara nöqtə 5 operatoru da 4 ulduz 5 minus 2, yəni 2 vurulsun. 4 ulduzu bu formada yazaq. 4 ulduz 5 çıxılsın 2. Çıxılsın 2. Üzərinə gəlsin 17. Düzdür yoldaşlar. O da bərabərdir. O da bərabərdir. 2 vurulsun. İndi 4 ulduz 5-ə yazaq yoldaşlar. A-nın yerinə 4, B-nin yerinə 5 yazsaq, onların olacaq cəmi necə? 4 üstə gəl 5, üzərinə gəlsin 3. Yəni 2 vurulsun. 4 üstə gəl 5, üzərinə gəl 3. Çıxılsın buradakı 2. Üzərinə gəl 17. O da bərabərdir. 20. Daha doğrusu 2 vurulsun 10, eləyəcək 20, üzərinə 17 gələcəm, eləyəcək 37. Düzgün cavab C variantı. İndi isə keçirəm yoldaşlar 13-cü sualı. 13-cü sualı isə yoldaşlar, baxın, deyir ki, qanunluğunu müəyyən edin və sual əvəzinə uyğun düzgün variantı seçin. Yoldaşlar, baxın, bu sual çox maraqlı bir sualdır. 30 və 34-dən 4 verib, 88 və 128-in yanında 6 verib, 165 və 178-in yanında 7 verib, sonra 16 və K-nın yanında A verib yoldaşlar. 30 və 34-də mən 4-ü necə ala bilərim yoldaşlar? Yəni 30-un üzərinə 34 gələrəm, eləyər 64. 64-də 4-ün kubu eləyər də yoldaşlar. Sonra 88-in üstünə 128 gələrəm, eləyər 216. 216-da 6-ın kubu olur yoldaşlar. Yəni bu necə? Bu kənardakıların cəmi, kənardakıların cəmi qarşısındakı olan ədədin kubun verir. Yəni, 165-in üzərinə 178 gələrim, eləyir 243, 343 də 7-nin kubu olar. İndi mən 16-nın üzərinə K gələcəm, verəcək mənə A-nın kubunu. Bəs indi burada içərdəki olan A-nı və K-nı necə tapırıq yoldaşlar? İndi içərdəkilərə baxırıq. Bax, görürsünüz, burada 36 və 13-dən 7 verib, 12 və 24-dən 6 verib. Yəni, necə? 36-nın üzərinə 13 gələr, eləyir necə? 49. 49-ı yoldaşlar, 7-nin kvadratıdır da. Yəni, necə? Bu hissələri toplayar, bu hissələri toplayar. Bu hissələr qarşısındakı ədədin kvadratını verər. Onda belə çıxır ki, 7-nin üzərinə 2 gələcək. Eləcək 9. 9 da nəyin kvadratıdır yoldaşlar? 3-ün kvadratı. Onda belə çıxır ki, A-nın yerində durur 3. A-nın yerində 3 durursa, 16 plus K-xı mən biz demişdim, 3 A-nın kubudur, yəni 3-ün kubudur. Onu yazıram onda 16 plus K eləyəcək mənə 27. K-da eləyəcək 11. K-nı tapdım 11 yoldaşlar. İndi A-nı tapmışdım 3 və qaldı məndə X indi.
12-nin də üzərinə yoldaşlar x gələcəkdir. Alacaqdır 4-ün kvadratı, yəni 16 alacaqdır. Onda x neçə olacaq burdan yoldaşlar? 4 olacaq da. X-in yerinə də 4 yazırıq. İndi bunları məndən cəmin istəyir. 4 üstə yəni 11 üstə 3 eləyəcək 18. Düzgün cavab A variantı. İndi isə yoldaşlar 4-cü suala baxırıq. 14-cü suala baxırıq. Hansı ədədin yerinə başqa ədəd yazılarsa, ədədlər qanun uyğunluqla düzülmüş olar. Gördüyünüz kimi ədədlər müəyyən bir arzılığa verilib. 12, 14, 18, 24, 32, 40, 54. Baxın, 12-dən 14-ü necə ala bilər yoldaşlar? 12-dən 14-ü o formada ala bilər ki, üzərinə 2 gəlsin də. Düzdür ya yox. 14-dən 18-ü necə ala bilər yoldaşlar? 14-dən 18-i o formada ala bilər ki, üzərinə 4 gəlsin. 18-dən 24-ü necə ala bilər yoldaşlar? Üzərinə 6 gəlsin. 24-dən 32-i necə ala bilər yoldaşlar? Üzərinə 8 gəlib. 32-nin üzərinə 40. İndi isə yoldaşlar, bu gördüyünüz kimi 2 artıb, 4 artıb, 8 artıb. İndi isə neçə artmalıdır? 10 artmalıdır. Amma burada mənə 32-dən 40 alıb. Yəni 8 artıb. Deməli, mənim həddim yoldaşlar, baxın, bu 40-da pozulub ki, 40-ın yerində əslən 42 olmalıymış ki, bu tərəfdə də plus 12 artanda, plus 12 artanda 54 versin. Yəni, mənim qanunluğumu pozan hədd 40-dır. Düzgün cavab, buracaqında C variantı. Geçirəm yoldaşlar 15-ci suala. 15-ci sual da çox maraqlı bir sualdır. Bizim qeyri-aşkar növ operatorlara aiddir. Bu sualda deyir ki, qanun uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun variantı seçin. Baxın, 79-87-dən 563 alıb, 69-70-dən 427 alıb, 96-59-dən 454 alıb. İndi məndən istəyir ki, yoldaşlar, mən 47-67-dən nə ala bilərəm? 79-87-dən 563-ü necə ala bilərəm, yoldaşlar? 7-ni vuraram, 8-dən neçə eləyir? 56. 9-u vuraram, 7 eləyir, 63. 56 və 63-ün 56-nın axır rəqəmi 63-ün 2 əvvəli eyni olduğu üçün onları birləşdirir. 1 yazır, yəni eləyir 56 və 63-dən alır 563. Yəni necə yoldaşlar? 1-ci və 3-cü ədədləri bir-birinə vurur, sonra 2 ilə 4-ü bir-birinə vurur. Onların sonla əvvəlləri eyni olduğu üçün birləşdirib 1 yazır. Yəni misal üçün 6-nı vurur 7 eləyir 42. 9-u vurur isə eləyir 27. 42 ilə və 27-nin axır rəqəmindən əvvəl rəqəmi eyni olduğu üçün birləşdirir, yazır 427. İndi mən də 47 və 67-yə onu tətbiq eləsəm, 47-də 4-ü vuracam 6 eləyəcək yoldaşlar 24, 7-ni vuracam 7 eləyəcək 49. Mən indi bunları birləşdirsəm, olacaq neçə? 249. 249 də C variantındadır. Onda belə çıxır, düzgün cavab C variantı. Keçdik indi yoldaşlar 16-cı sual. 16-cı sualda deyir ki, hərflərin sonrası pozulmuş 5 sözdən 4-ü arasında məntiqə rəqə vardır. Fərqli sözü göstərin. A variantında gördüyünüz kimi, ümumiyyətlə, bu test anagramlar bölməsinə aiddir yoldaşlar. Bu anagramlar bölməsinə aiddir. Burada indi baxırıq. Burada birinci sözü, misal üçün, A variantdakı yəni, cavabı tapmaqda tələbələr çətinlik çəkə bilər. Amma ən rahat tapılanı B variantındadır. Yəni, B variantında o deyək, U hecasından görəcək ki, burada nəsə P vasitəsində görəcək ki, Jupiter sözdür. Onda belə çıxır ki, A variantında olacaq Neptun, D-də olacaq Saturn, S-də olacaq Venera, Y-də olacaq Kosmos yoldaşlar. A, B, D və C variantındakı olan sözlərimiz hər biri planet adlarıdır. Amma Y-də isə Kosmos isə planet adı deyil. Ona görə bizim 5-dən sözündə 4-ün fərqlisi Y variantındadır. Düzgün cavab onda Y variantındadır. İndi baxırıq yoldaşlar 17-ci suala. 17-ci sual deyir ki, qanun uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Yoldaşlar, gördüyünüz kimi bu suallar biz dərsdə izahımızı verən zamanı həmişə deyirdik ki, bu suallarda həmişə qonşuluq bağlantıları olur. Yəni necə? Misal üçün, F hansılarla qonşudur? K ilə və Z ilə qonşudur da, yəni çıxıq xəttinə görə. Burada da həmişə qonşuluq xəttinə üstünlük verirlər bu testlərdə. F-ni 24 alın verib. Düzdür, yəni verib ki, F bərabərdir 24. İndi F nələrlə qonşudur? F, K ilə və Z ilə qonşudur. K-nın neçə tərəfi var yoldaşlar? 8. Z-in neçə tərəfi var? 3. 8-i vurub 3-ə eləyib 24 və F götürüb özündə yazıb 24. Yəni necə? Qonşusundakı olan figurların tərəflərini bir-birinə vurub. Misal üçün, baxaq. İndi baxaq Z. Z hansından qonşudur? F-dən, yəni 4 tərəfi var. R-in çevrə olduğu üçün 0 tərəfi var. L-in neçə tərəfi var? Yoldaşlar, 3 tərəfi var. 4-ü vurub 0-a, vurub 3-ə eləyib 0-da yoldaşlar. Onda belə, yəni, buradan aydın olur ki, bir-birindəki qonşuluq bağlantıların əsasındır. İndi məndən isə nə istəyir? R istəyir yoldaşlar. R hansından qonşudur? Z-dən və L-dən qonşudur da. Z-in neçə tərəfi var? 3. L-in neçə tərəfi var? 3.
3-ü vuracaq 3-ə eləyəcək yoldaşlar 9. Düzgün cavab eləyəcək Y variantı. İndi keçirik yoldaşlar 18-ci suala. 18-ci sualda heç şərt oxumadan özümüz də görürük ki, şifrələr bölməsinə aiddir. Deyir ki, verilmiş sözlərdə hər bir hərfi müəyyən rəqəmi uyğundur. Qanunluğunu müəyyən edin və sual əvəzinə uyğun cavabı tapın. Baxın, zara, cəza, ayan, zərb, azər, ara sözlərinin şifrələri qarşısında verilib və deyir ki, bunlara uyğun olaraq mənə Azərbaycan sözünün şifrəsini tapın. Yoldaşlar, burada mən ilk əvvəl, misal üçün sonlarda 2 dənə ağlarım eyni olduğu üçün ağları da eyni tapıb o formadan gedə bilərim. Amma ən rahatı isə yoldaşlar, nədir? Ən rahatı. Cəza sözü var. Cəza sözünün şifrəsini tapmaqdır. Necə? Görürsünüz ki, 2 dənə mənim başlanğıcımda Z, Z hərfləri var və 2 dənə A hərfi var. Amma bir dənə başlanğıcımda C fərqli hərfim var da. Onda belə çıxır ki, mənim bunun qarşısındakı olan şifrələrdən 2 dənə eyni cütlük var, amma bir dənə təklik var. Onda bax, görürsünüz, 3 dənə 3-dür, 5 dənə də 5-dir. Bunlar eynidir. Yəni, bunlar ya A-dır, ya Z-dir. Amma 97-53 şifrəsi isə təkdir. Onda belə çıxır ki, 97-53 şifrəsi cəzaya uyğun gəlir. Yəni, mənim burada C hərfim neçə olur, yoldaşlar? 9 olur da. C hərfi 9. Azərbaycan sözünün də, elə bir yoldaşlar, 8-ci hərfi 9 olduğundan, yəni C hərfi olduğundan, ona uyğun gələn şifrə də 9 olacaqdır. İndi mən də baxıram şifrələrimin içərisində 8-ci şifrəsi 9 olan hansında var? C-də yoxdur, Y-də yoxdur, D-də yoxdur. Qaldı hansı? A və B qaldı da, düzdür yoldaşlar. İndi mən cəza sözünə baxıram. Cəza sözündə başqa Y-7 var onda yoldaşlar. 7-yə uyğun gəlir Ə hərfi. Yəni, Ə-ni mən 7 ilə şifrələmişəm. Onda belə çıxır ki, mənim Azərbaycan sözündə 3-cü hərfim Ə olduğu üçün Ə-ni də 7 ilə şifrələyəcəm. İndi A və B variantına baxıram. Hansında 3-cü yerdə 7 durub. O da B variantında yoldaşlar. Çünki burada A-da 6 durub, B variantında isə 7 durub. Ona görə düzgün cavab olacaq B variantı. İndisə yoldaşlar, keçirik 19-cu suala. Deyir ki, birinci iki söz arasında məntiqə rəqə əsasını alınaraq, analogiya görə üçüncü sözə olan olanı seçin. Temza İngiltərə. Yoldaşlar, bildiyimiz kimi Temza çay adıdır və İngiltərədə yerləşir. Yenisey də çay adıdır və Yenisey özü də Rusiyada yerləşir. Ona görə düzgün cavab A variantı. Keçirik yoldaşlar, indisə 20-ci suala keçirik. 20-ci sual bildiyimiz kimi bizim aşağı növlü operatorlara aiddir. Deyir ki, qanunluğunu müəyyən edin və sual əvəzinə uyğun variantı seçin. A 3 bucaq B verib 6 3 bucaq 3 düzdür. Yəni, yoldaşlar, onda mənim götürülən bir-bir proseslərimi yerinə yazıram. Yəni, sadə şəkildə yazıram 6 3 bucaq 3. Yəni, A-ya 6 deyirəm, B-yə 3 deyirəm, yoldaşlar. 6 3 bucaq 3 nəyə bərabərdir? 6 3 bucaq 3 bunların birimizin toplanması, yəni birinci A plus B, yəni 6 plus 3 eləyəcək 9. 9. Operator, yəni günəş operatoru bir dənəsə belə bir figur çəkək, günəş. A minus B yoldaşlar. Yəni A minus B-nə 6-dan 3 çıxılmalıdır. Yəni eləyəcək 3. O da nəyə bərabərdir yoldaşlar? Bəs A günəş B operatoru nədir? A günəş B-də bərabərdir. 3 vurulsun, 3 vurulsun. A plus B, yəni 3 vurulsun. 9 plus 3 eləyəcək 12. Çıxılsın 3. Yəni 3-ü vuracam 12 eləyəcək 36 yoldaşlar. Çıxacam 3-ü. O da eləyəcək 33. 33-də C variantında düzgün cavab. İndi isə yoldaşlar, keçirik 21-ci suala. 21-ci sualda deyir ki, qanun uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Gördüyünüz kimi, bu fiqur ədəd bölməsinə aiddir yoldaşlar. Burada da həmişə biz dediyimiz kimi, indi də deyirik, bu bölmələrdə həmişə əgər fiqurun qarşısında bir rəqəm veribsə, orada həmişə fiqurun tərəflərini nəzərə alıb yoldaşlar. Baxın, mənim çöldəki fiqurumun 8 tərəfi var. İçərdəki fiqurum isə yoldaşlar 5 tərəfi var. 8 və 5-dən 39-u necə almaq olar yoldaşlar? Ya bir-birinə vurub bir çıxmalısın, ya da 8-in kvadratı çıxılsın, 5-in kvadratı eləməli 39 yoldaşlar. İndi görək, bu iki dediyimdən, yəni bir dəfə 8 vurulsun, 5 çıxılsın, 1 eləməli 39. Bir dəfə də 8-in kvadratı çıxıb, 5-in kvadratı 39 verməli. Görək, indi bu iki şərtdən hansı ödənir burada? Burada fiqurun neçə tərəfi var? 7, burada isə neçə tərəfi var? 4. 7 və 4-dən 33-ü necə almaq olar? 7-in kvadratı eləyəcək yoldaşlar 49, 4-ün kvadratı eləyəcək 16. 49-dan da çıxacam 16-nı eləyəcək 33. Elə heç o bir şərtim yoxlamağa ehtiyac qalmır. Elə onun elə əsas cavabım elə birinci tərəf, çöldəki fiqurun tərəfinin kvadratı çıxılsın, ikinci fiqurun kvadratı. Yəni 49 çıxan 16 eləyəcək 33. Burada da mənim tərəfim 6-dır, burada da 3-dür. 6-ın kvadratı eləyəcək 36, 3-ün kvadratı eləyəcək 9. 36-dan çıxacam 9 eləyəcək 27. B variantı. Düzgün cavab B variantı. İndi isə yoldaşlar, baxırıq 22-ci suala. Deyir ki, qanunluğunu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Yoldaşlar,
A-nı bölüb 4-ə, qismətdə alıb 2, qalıqda alıb 1. D-ni bölüb F-ə, qismətdə alıb 3, qalıqda alıb 16. Ümumiyyətcə, yoldaşlar, bizim orta məktəbdə bir xassəmiz var ki, bölən bərabərdir qismətə və orada da bir qalıqım ola bilərdi, yoldaşlar. Və həmişə orta məktəbdə deyirlərdi ki, bölən həmişə qalıqdan böyük olmalıdır, yoldaşlar. Bölən qalıqdan böyük olmalıdır. Mən də bu xassiyyə əsasən onları hər ikisini tətbiq edirəm. Yəni, tətbiq edirəm. Yəni, necə? Mənim bölənim burada 4-dür, qalıqım B-dir. Yəni, 4 böyükdür B olmalıdır. Burada da necə olmalıdır, yoldaşlar? F böyükdür, 16 olmalıdır. İndi məndən deyir ki, qanunu müəyyən edin və sonra vəzən onun variantı seçin. Və maksimum B plus minimum F istəyir, yoldaşlar. Mənim maksimum B hansıdır? Yəni, bu 4 böyükdür B şərtini ödəyən ən böyük edədim, yoldaşlar, 3-dür də. Bu şərt ödəyə bilər ya 1, ya 2, ya 3 ödəyə bilər də. Ya 1, ya 2, ya 3. Bundan da bu şərtlərin içərisində ödəyən ən böyük ədədim 3-dür də, yoldaşlar. Ona görə mənim maksimum B 3-ə bərabərdir. İndi deyir ki, minimum F istəyir mənə, yoldaşlar. F 16-dan böyükdürsə, yoldaşlar, bu 17 ola bilər, 18 ola bilər, 19 ola bilər və ilə yaxır. Nə qədər istəyirsən ədəd ola bilər, yoldaşlar. Amma bu şərti ödəyən ən kiçik ədədim hansıdır, yoldaşlar? 17-dir də. 17-dir, ən kiçik 17-dir. Ona görə minimum F-i də tapıram 17-dir. Və bunlardan da mənim cəmin istəyirsə, bunların cəmini də 20. Düzgün cavab B variantı. İndi isə, yoldaşlar, keçirik 23-cü suala. 23-cü sualda deyir ki, qanunu müəyyən edin və sual əvəzinə uyğun olan cavab variantını seçin. Yoldaşlar, baxın, burada birinci sətir və ikinci sətir verilib və yuxarıda sütunlar üzrə bölmə verib. Birinci sütun, ikinci sütun, üçüncü, dördüncü və beşinci sütun. Birinci sətirdə 231-dən 63 alıb, 618-dən 522 alıb, 403-dən 94, 135-dən 18, 332-dən nə aldığım mənə istəyir. 231-dən 63-ü necə ala bilər, yoldaşlar? 231 rəqəmlərini cəmini toplayar, edir 6. 6-nı kvadrata qaldırar, yoldaşlar, edir 36, 36-nı da tərsinə çevirər, 36-nı da tərsinə çevirər, edir 63. Yəni, necə? Yuxarıdakı ədədin rəqəmlərini toplayır, kvadrata qaldırır, tərsin yazır, yoldaşlar. Baxın, misal üçün 618-in rəqəmlərini topladı, elədir 15, 15-in kvadratı eləyəcək 225, 225-dən tərsinə yazıq, alınacaq 522. Onda bu qayda əsasən mən də 332-nin rəqəmlərini toplayacağım, eləyəcək 8. 8-in kvadratı eləyəcək, yoldaşlar, eləyəcək 64. 64-də tərsinə yazacağım 46. Ona görə də 46 bizim düzgün cavabımızdır və o da A variantındadır. Düzgün cavab A variantı, yoldaşlar. İndi isə, yoldaşlar, 24-cü sual qanunu müəyyən edin və sual əvəzinin uğrundan variantı seçin. Bu sual A operator B bərabərdir 2 vurulsun B operatoru A minus A plus 2B. Yoldaşlar, dərslərimizdə dediyimiz kimi, əgər A operator B və B operator A görərsinizsə, yəni eyni operatoru bir dəfə tərsindən görərsinizsə, o, bu operatorlar tərs aşkar operatorlara aiddir. Bu tərs aşkar operatorları həll edən zamanı bir qaydamız var idi. Həmin o qaydanı, burada bizim yerimiz az olduğu üçün aşağı sıra düşüb bir-bir yazırıq. Yəni, yazmışdıq ki, A operator B bərabərdir. 2 vurulsun B operator A minus A plus 2B. Düzdür, yoldaşlar. İndi bizim qaydamız nə deyil, yoldaşlar? Bizim qaydamız deyir ki, A-nın yerinə B yazırıq, B-nin yerinə A yazırıq. Yəni, yazırıq ki, B operator A nəyə bərabərdir bəs? B operator A da bərabərdir ki, 2 vurulsun A günəş B minus B plus 2A. Yəni, yoldaşlar, bildiniz, yəni A-nın yerinə yazıram B, B-nin yerinə yazıram A bu formada. Yəni, birinci şərti əsaslanaraq ikinci şərti yazıram. Onda, mən indi, bax, yoldaşlar, bu B operatoru aldım da düzdür. B operatoru A-nı götürüb burada da yerinə yaza bilərəm. Fərqi yoxdur. Yəni, A operatoru B-nin nəticəsini də burada yerinə yaza bilərəm. Yəni, o, heç bir fərqi yoxdur. Eyni bərabərlə gəlir. Yəni, biz burada B operatoru A-nı götürək yuxarıda yerinə yazıq. Yəni, yazıq ki, A günəş B bərabərdir. 2 vurulsun. İndi B operatoru A-nın yerinə bunun öz ifadəsini yazıq. Yoldaşlar, yazıq 2 vurulsun. A günəş B minus B plus 2A.
Düzdür yoldaşlar. İndi gəlin sonra yoldaşlar. Çıxılsın. Bizim öz ifadəmizin qiyməti də var axı. A plus 2b. Çıxılsın. A plus 2b. İndi isə gəlin mötərizəni biz açıq və sadələşdirək. Alaq ki, A operator B bərabərdir 4 dənə A operator B-yə. Çıxılsın, 2 vurulsun. Çıxılsın 2B, çıxılsın 4A, çıxılsın A, çıxılsın 2B. İndi onda belə çıxır ki, bu 4 operatoru A, B-ni bu tərəfə keçirsəm, bərabərliyim bu tərəfə keçirsəm, alacaq mənfi 3 A, günəş B, bərabərdir nəyə? B-lərimi 1 toplayıram, A-larımı 1 toplayıram. Bərabərdir mənfi 5 A, minus 4 B-yə. Bu mənfi ilə bu mənfiləri xisar gedəcək, qalacaq yoldaşlar. Alırıq ki, 3A operator B 3A operator B bərabərdir 5A plus 4B onda A operator B-də yoldaşdır operator B-də 5A plus 4B böl 3-dür İndi mən ne edirəm yoldaşlar bizdə də 2 operator 8 istəyir 2 operator 8 necə olacaq A-nın yerinə 2 yazacam B-nin yerinə 8 yazacam. Yəni, A-nın yerinə 2 yazsam, olacaq 5 vur 2 üzərinə gəlinsin, 4 vur 8 və böləcəm 3-ə. O deyəcək ki, 42 böl 3, o da cavab 14. 14 cavabı da yoldaşlar, bizim də burada özünüz gördüyünüz kimi 14 cavabı da A variantındadır. Ona görə düzgün cavab A variantındadır. Bu tərs aşkar operatorları həll edən zamanı. Bunun həlli çox uzun olur. Yoldaşlar, özünüz də gördüyünüz kimi uzun bir proses gedir. Amma burada çox ehtiyatlı olmaq lazımdır. Burada yəni adicə bir hesablama səhvi bizim misalımızın səhv həllinə gətirib çıxarır. İndi isə yoldaşlar, keçirik 25-ci suala. 25-ci sualımızda deyil ki, hansı ədədin yerinə başqa ədəd yazılarsa, ədədlər qanunla düzülmüş olur. Gördüyünüz kimi, yəni şərtindən də gördüyünüz kimi bu qanun uyğunluğu pozan həddin tapılmasına aiddir. Və 6 və 7-dən 14, 7-14-dən 20, 14-20-33, 20-33-50-100 bu formada ədədlər düzəlib. Bu, biz ardıcılığımızın axırdan baxsaq, 53-ün üstünə 86 gələndə yoldaşlar 139-un elədiyini bilirik də. 33-ün də üzərinə 53 gələndə 86 elədiyini görürük də. Yəni, 20-in də üzərinə 33 gəlsə 53 elədiyini görürük də. Deməli, burada bir Fibonacci əlaməti gedib də, yoldaşlar, Fibonacci. Fibonacci əlaməti gedib də. Onda mən 6-ın üzərinə 7 gəlsəm, yoldaşlar, neçə eləməlidir? 13 eləməlidir. Amma bizdə şərtlər nə verib, yoldaşlar? Şərtdə isə 14 verib. Görək, 7-ün üzərinə 13 gəlsək, 20 eləyərmi? Bəli, 7-ün üzərinə 13 gələndə 20 eləyir, yoldaşlar. Ona görə də mənim burada qanunumu pozan ədəd hansıdır? Yəni, yoldaşlar, 14 deymiş ki, mənim həddim Fibonacci əlaməti əmələ gətirsin. Yəni, ona görə düzgün cavab olacaq 14-Y variantı. İndi isə yoldaşlar, keçirik 26-cı suala. 26-cı sual deyir ki, ABCD bir-birindən və sıfırdan fərqli rəqəmlərdir. ABC-ni vurur D1-ə, alır 7626. Əvvəlcə necə? ABC-ni 1-ə vurur, burada yazır. Sonra ABC-ni D-yə vurur, 738 yazır. 738 yazır yoldaşlar. Necə? Baxın, indi isə heç bu vurma hissəsinə girişmədən biz burada toplama hissəsindən tapa bilərik. Yəni necə? Burada ədədim neçə imiş ki, onu gətirib burada yazmıram. Yəni deməli, burada mənim ədədim 6 imişdir yoldaşlar. 6 imiş. Və nəyin üzərinə yoldaşlar 8 gələndə 2 eləyər? 4-ün üzərinə 8 gələndə yoldaşlar 2 eləyər. Yəni 4-ün üzərinə 8 gələndə eləyər 12. 2 yazaram 1 yadda. Bir yadda. Sonra mən burada yadda sağladığım biri nəzərə alıram. Bunun üzərinə 1 gələrəm, üzərinə 3 gələrəm. Yəni, qara nöqtə üzərinə 4 bərabərdir, 6 verib. Onda belə çıxır ki, yoldaşlar, mənim qara nöqtəm neçə imiş? 2 imiş də. 2-nin üzərinə 3 gəlib, eləyib 5, üzərinə 1 gəlib, eləyib 6. Onda belə çıxır ki, ABC-ni də yoldaşlar, 1-ə vuranda ilə ABC-nin özü aldı. Ondan mən də ABC-ni orada 246 aldım. Düzdür yoldaşlar. Belə çıxır ki, ABC 246-dır. ABC 246 olarsa, 246-nı da vurub yoldaşlar D-yə alıb 738. Onda D-də yoldaşlar 3 imiş ki, 246-nı 3-ə vuranda 738 edir. Ona görə D bərabərdir 3, bizim düzgün zamanımızda o da C variantına uyğun gəlir. İndi yoldaşlar, 27-ci suala keçirik. 27-ci sual verilən sözlər arasında məntiqə əlaqəyə əsaslanan analoji variantı seçinə aiddir.
Deməli, yoldaşlar, 2007-ci sualda bizim analogiya bölməsinə aiddir. Deyir ki, verilən sözlər arasındakı məntiqi əlaqə əsasını alanaraq analoji variantı seçin. Gördüyünüz kimi, yoldaşlar, ədədlər müəyyən bir, daha doğrusu sözlər müəyyən bir arzılıqla düzülüb. Buğda, un, çörək. Yəni necə, yoldaşlar, buğdadan un alırıq, undan da çörək alırıq. Yəni, bu əlaqə əsasını alanaraq biz indi cavablarımıza baxaq. Elə A variantına baxsaq, yoldaşlar, süt, qatıq, ayran. Yəni, sütdən necə? Sütdən, yoldaşlar, qatıq alırıq və qatıqdan da ayran alırıq. Yəni, bu məntiqi əlaqəmizə, yəni bizim məntiqimizə əsaslanırdı. Yəni, bizim götürdüyümüz məntiqə əsaslanır. Ona görə deyirsə, digər variantlara baxmadan elə düzgün variantımıza A götürürük. Düzgün cavab olur A variantı. Keçirik, yoldaşlar, 28-ci sual. 28-ci sual deyir ki, qanunluğunluğu müəyyən edin və sual əvəzinə uyğun variantı seçin. Gördüyünüz kimi, yoldaşlar, A, daha doğrusu 10 operator 3 verib 19, 5 operator 8 29, 4 operator 7 25, 9 operator 15-i sual verib. Onda belə çıxır ki, yoldaşlar, belə çıxır ki, 10 operator 3 19 veribsə, ondan 10 və 3-dən 19 necə ala bilərəm? 10-un üzərinə 3 vurulsun, 3 gəlsin, verir 19 eləyərdi. Görək, indi digər şərtlərdə ödənirmi? 5 üzərinə gəlsin, 8 vurulsun, 3 bəli ödənir, alınır 29. Onda belə çıxır ki, yoldaşlar, elə bu şərtlər ödənirdi. Yəni 9 üzərinə gəlsin, 15 vurulsun, 3 o da eləyəcək. 40, daha doğrusu 45 plus 9 elədi 54. Ona görə də düzgün cavab eləyəcək ki, C variantı. Keçirik 29-cu suala. 29-cu sualda deyir ki, qanun uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Yoldaşlar, baxın. 15 verib və 15-in burasında 2, 3, 4, 6 verib, 16 verib, 1, 3, 5, 7 və sual işarəsi verib 2, 2, 3, 3. Yoldaşlar, bu elə sadə bir şeydir ki, necə? Bu 2-nin üzərinə 3, üzərinə 4, üzərinə 6 gələndə, yəni bunların bir-birini toplayanda neçə ilə yoldaşlar? 15. Elə yuxarıda 15 yazıbsa, yəni deməli, onu da aşağıdakı ədədləri toplayıb yuxarıda yazıbda. 1-in üstünə 3, üzərinə 5, üzərinə 7 gəlib, eləyib 16. 16-ın da yuxarıda yazıb, elə yazıb 16. 2-in üzərinə 2, üzərinə 3, üzərinə 3 gələndə eləyib yoldaşlar 10 eləyirdi. Onu da yazıb yuxarıda elə yazacaq yer var yanda. 30. Yoldaşlar, baxın, indi deyir ki, müəyyən verilən sözlər arasında məntiqi əlaqəyə əsaslanaraq analoji variantı seçin. Aha, burada yoldaşlar, bilsiniz, bu bizim analojiyə aiddir və deyir ki, meyvə qarşısında kar verib. Yəni, yoldaşlar, yəni necə, meyvə tam yetişməmişdən əvvəl kar olur da, yəni yetişməmiş tam olur. Burada da həmin biz məntiqi əlaqə əsasını alırıq və variantlarımıza baxaq. Önəm, əhəmiyyətsizlik, yəni bu heç bir məntiqi əlaqə yoxdur, yoldaşlar. Çalışqan şagird, çalışqan şagird, burada heç bir məntiqi əlaqə yoxdur. Yemək tox, yəni burada da heç bir əlaqə yoxdur. Ayı əyri pəncə, yəni ayının xüsusiyyətidir ki, əyri pəncə kimi deyirlər, amma işçi təcrübəsiz, yoldaşlar, baxın. İşçi təcrübəsi necə? Yəni, hər bir işçi özü müəyyən bir işə başlamazdan əvvəl müəyyən bir təcrübə yığır da özünə. Yəni, necə? Təcrübəsiz olur ki, o özünə artıq bir təcrübə qazanaraq işçi statusu alır da. Ona görə də yoldaşlar, belə düzgün cavabımız elə C variantıymış ki, işçi öz səylərin nəticəsində təcrübə qazanır və təcrübəli olur. Ona görə də yəni, düzgün cavab olacaq C variantı. Keçirik 31-ci suala. Deyir ki, 31-ci sualda deyir ki, aşağıdakı verilən arzılığa əsasən K plus L cəmi nəyə bərabərdir? Gördüyünüz kimi, ədəd, yoldaşlar, burada ədədlərim çoxdur sırada. Burada yəni necə? Bunda ya, burada onda deməli, ya ikili paralel arzılıq ya da üçlü paralel arzılıq gedəcək. İkili paralel arzılıq necə gedib, yoldaşlar? İndi baxaq, görə ikili paralel arzılıq olur mu? 2-dən 4-ə, 4-dən 6-ya, 6-dan 8-ə, 8-dən 10-a, 10-dan K-ya, K-dan 14-ə. Bəli, yoldaşlar, özünüz gördüyü kimi burada gedir. Yəni, necə? Ədədlər 2-2 arta-arta gedir. 2-dən 4-ə, 4-dən 6-ya, 6-dan 8-ə, 8-dən 10-a, 10-dan K-ya. Yəni, ədədlər 2-2 arta gedibsə, onda K neçə olacaq, yoldaşlar? 12 olacaq. Burada 5-dən 7-yə, 7-dən 11-ə, 11-dən 13-ə, 13-dən 17-yə və 17-dən 19-a, 19-dan deyilə. Yoldaşlar, baxın, 5-dən 7-yə necə eləyə bilər? 5-dən 7-yə 2 artıb, 7-dən 11-ə 4 artıb, 11-dən 13-ə 2 artıb, sonra yoldaşlar, burada da 13-dən 17-yə plus 4 artıb, onda deməli, burada da plus 2 artmalıdır, eləməlidir 19, yəni üzərində plus 4 gəlməlidir, eləməlidir 23. Yəni, el neçədir yoldaşlar? El də 23. L 23, K'da 12, yəni 12 plus 23, eləsin yoldaşlar 35. 35 də C variantı.
İndi isə yoldaşlar, bizim bu 32 çox maraqlı bir sualımızdır. Yadigar müəllimlə birlikdə bu sualın daha çox belə məntiqəsinə əsaslanmışıq. Deyir ki, birinci iki söz arasında məntiqə əlaqə əsaslanılaraq analogiyaya görə üçüncü sözə uyğun olanı seçin. Gördüyünüz kimi yoldaşlar, mikologiya göbələklər haqqında elmdir, düzdür. Və araxnologiya onda belə çıxır ki, yoldaşlar, nə haqqında elmdir? Bu bildiyiniz kimi hüceyrə haqqında elm yoldaşlar sitolojiyadır, itlər haqqında elm kinologdur, atalar haqqında elm deyəcəm sizə ipologiyadır, quşlar haqqında elm nəsə dəqiq yadında deyil, amma yoldaşlar araxnologiya yadınıza saxlamaq lazımdır. Bəlkə Spider-Man kinosundan sizin yadınıza gələ bilər. Orada müəyyən bir epizodlarda araxis sözü getmişdir. Baxın, yəni Spider-Man, yəni hörümçək anlayışını verir. Hörümçəyin bir növü araxis var, yəni oradan bu söz götürülüb. Yəni, araxnologiya hörümçəklər haqqında elmdir. Ona görə düzgün cavab olacaq C variantı. 33 yoldaşlar. 33-də görürsünüz ki, deyək ki, qanunluğunu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. A qara romb B-ni verib, A plus A romb B plus 2B yoldaşlar və 4 qara nöqtə B altını 28 verib. Və indi gəlin edək biz. İndi mən nə isə 4 qara nöqtə, 4 ağ romb altını istəyir məndən. Gəlin ifadəni götürək yerinə yazaq. Yazaq ki, 4 plus A, yəni 4 ağ romb 6 üzərinə gəl altın bur 2, 12 neçə bərabərdir yoldaşlar? 28-ə bərabərdir. Onda 4 romb 6 nəyə bərabər olacaq yoldaşlar? 28 çıx 16, o da eləyəcək 12. Yəni çox sadə bir sualdır. Ona görə də uzun həll ehtiyac yoxdur. Elə düzgün cavab olacaq B variantı. İndi isə yoldaşlar, 34-cü sual çox maraqlı bir sualdır. 34-cü sualda ədədimiz A-dır. Bunu 777-yə vuranda 517482 alıb yoldaşlar. İndi mən necə edə bilərəm? Bunun daha tez tapılma yolu, var. Amma ki, bəzi yoldaşlar götürəcək 517482-ni 777-yə böləcək, uzun bir əməl gedəcək. Amma burada ən qısa yol isə yoldaşlar hansıdır? Mən A ədədimi birinci 7-yə vururam, bu sətirdə yazıram da, düzdür. Bu sətirdə yazıramsa, mənim ən axırıncı rəqəmim toplama hissəsində ən axırıncı rəqəm olacaqdır. Yəni, düzdür, yəni burada 2 olacaqdır, yoldaşlar. İndi mənim ədədim A, A, A-dır, yoldaşlar. Onu vururam 7-yə, axırı 2 ilə qutaran ədəd alıram. 7-ni nəyə vuranda, yoldaşlar, vurma cədvəlində yadınıza düşər bəlkə. 7-ni nəyə vuranda, axırı 2 ilə qutaran ədəd olur. 7-ni 6-ya vuranda, yoldaşlar, elə 2 ilə qutaran ədəd olur. Yəni, 42 olar ki, axırı 2 ilə qutaran ədəd olsun da. Ona görə heç böyük, yəni bölmə əməlinə ehtiyac yoxdur. Elə A-nı tapırıq buradan 6-dır. Ona görə düzgün cavab olacaq A variantı. İndi isə yoldaşlar keçirik. Deyir ki, hərflərin sırası pozulmuş 5 sözün 4-ü arasında məntiqə əlaqə vardır. Fərqli sözü tapın. Gördüyünüz kimi yoldaşlar, bu biz anaqramlar bölməsinə aiddir və çox sadə bir həllə malikdir. Burada A variantında sözünüz leytinant, B-də mayor, D-də general, C-də polkovnik, 7 isə yoldaşlar vəzifədir. Ona görə düzgün cavabım olacaq 7.